Sən onları Rəbbinə ibadət etməyə dəvət et. Həqiqətən, sən ən doğru bir yoldasan. İnnəl hamdəlillah, nəhməduhu və nəstəinu, və nəstəqfiruhu və nətubə iləyik, və nəuzu bihi min şururi enfusina və min seyyəti amalina. Mən yəhdihilləhu fələ muzillələ, və mən yudlil fələ hədiyələ, وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدًا عبده ورسوله يا أيها الذين آمنوا اتقوا الله حق تقاته ولا تموتن إلا وأنتم مسلمون يا أيها الناس اتقوا ربكم الذي خلقكم من نفس واحدة وخلق منها زوجها وبث منهما رجالًا كثيرًا ونساءً واتقوا الله الذي تساءلون به والأرحام إن الله كان عليكم رقيبا يا أيها الذين آمنوا اتقوا الله وقولوا قولا سديدا يصلح لكم أعمالكم ويغفر لكم ذنوبكم ومن يطع الله ورسوله فقد فاز فوزا عظيما أما بعد فإن أصدق الحديث كلام الله وخير الهدي هدي محمد صلى الله عليه وعلى آله وسلم وشر الأمور محدثاتها فإن كل محدثة بدعة وكل بدعة ضلالة وكل ضلالة في النار محترم müsəlmanlar ən birinci təqvalı olmağıza çağıram. Biz keçən xutbədə Quranın bir surəsindən danışdıq və ya daha doğrusu o surədə olan bir hadisədən. Və məlum oldu ki, Quran-ı Kərim Allah Subhanahu taala göndərib müsəlmanlar onu oxusunlar, əməl etsinlər və onunla hökum versinlər, onunla yaşasınlar. Və məlum oldu ki, Quran sadəcə kitab olan yerlərə qoymaq üçün, rəflərə qoymaq üçün gəlməyib ki, evdə bərəkət olsun onun səbəbi ilə və ya yalancı cadigarların və ya baxıcıların əlində kimisə danası itib və ya kimisə evləndirmək və s. tapmaq üçün onun üçün gəlməyib və ya başqa məqsədlərlə gəlməyib. Quran gəlir, onu oxuyaq, lakin dirilərə. Çünki insan öləndə ona ehtiyac yoxdur Quran oxumaq. Quranda çünki əmirlər və nəhilərdir. İnsan öləndən sonra artıq ondan təklif bitir. Ona ehtiyac yoxdur namaz qılmaq, zəkat vermək. Ona görə sən gəlib onu deyirsən ki, zəkat ver, oruç tut və s. O lazım deyil bu. Sən gəlib çönəsən o dirilərə deməlisən bu sözləri. Və Quran oxuyanlar da türbəsürdür. Bəzlə oxuyur dilinlərlə, gözlərlə sadəcə. Və lakin faydalanmırlar Quran-ı kəlimlə. Və bəzlər dilinlə oxuyur və gözü ilə və ağlı ilə bununla kifayətlənir və bəziləri, lakin əslində isə vacibdir ki, həm dil, həm göz, həm ağıl, həm də qəlbdə dərk eləməlidir oxuyanda. Və biz Kəhf surəsindən danışırdıq. Və Allah subhanətə alə bu surədə bəzi hadisələr danışıb bizə. Və xüsusiyyətlərindən bu hadisələr budur ki, ancaq bu surədə zikir olunur. Bu hadisələr başqa surələrdə zikir olunmuyor. Ancaq Kəhf surəsində. Və surə ibrətlərlə çoxdur. Kifayət qədər surədə ibrətlər var. Ona görə sünnədə müstəhəbdir ki, bu surəni oxumaq və xüsusən də cümə günü, xüsusən də bu hadisələri deyib, oxuyub, anlamaq, yada salmaq, çünki bunda faydalar var. Bu hadisələr də faydalanmaq üçün qeyd olunur. Allah subhanətə alə dedi ki, Kəhf əhlin, mağara əhlin imtihanı çəkmişdi din ilə. Və əqidə üzərində, əqidəyə görə onlar, biz dedik ki, öz qövmlərindən qaçdılar. Xüsusən də o vaxt ki, onları başladılar hədələməyə. Çünki hakim zalim idi. Məcbur edirdi hamısını bütlərə səcdə eləsinlər, ibadət eləsinlər. O vaxt ki, vəziyyət gördülər ki, ağırlaşıb, qərara gəldilər ki, qaçmaq. Və keçən xütbədə dedik ki, gəldilər, girdilər bir mağaraya və yatdılar. Və sonra o yanında elə bildilər ki, bir gün yatıblar və ya bir neçə saat. Lakin Allah subhanətlə onları yatıstırdı 300 və ya 309 il. Və sonra
Onlar oyananda bir-birlərini sual verirlər və deyirlər ki, nə qədər yatdıq. Lakin çox ixtilaf eləmirlər, deyirlər, Allah bilir. Və burada da ədəb göstərir Allah qala bizə o hadisəni qeyd edəndə. Ki, əgər dəqiq bilmirsənsə, Allah tapışır, çox diyanma. Çox diyanma, fəlsəfəyə başlama. Özündən ixtira eləmə. Görsən, dəyi bilmədiyiz də Allah bilir. Və salam dayandılar. Və qərara gəlirlər ki, birin göndərsinlər şəhərə. Ki, acıyıblar. Və xəbərlər yoxdur ki, neçə il əsir keçib. Paltar değişib, evlər değişib, pul değişib, çox şey değişib. Vəziyyət değişib. Və birini yollayırlar, deyirlər ki, cəmaatla yaxşı danış, qoy hiss eləməsinlər ki, səni tanımasınlar. Və bu gedir, onlardan biri gedir və istəyir ki, nəsə yemək alsın və pulu çıxardanda pulu qədimi olur. Təbii ki, tacirlər almırlar bu pulu, çünki o vaxt pul daha işləmir bazarda. Və göndərir o bir stacı üstə, o bir stacı belə yayılır və elə bilirlər ki, bu xəzinə tapıb. Belə təfsir kitablarında gəlir. Xəzinə tapıb. Və hətta gedib xəbər çatır şəhərin böyünə, şaha və həm şah da çağırırlar və qulaq asırlar, sonra hamı belə qərara gəlir ki, getsinlər mağaraya. Və gələndə mağaraya, o girir mağaraya, xəbər verir ki, belə-belə və Allah subhanahu teala orada olaraq öldürür. Belə də qalırlar orada. Və bu qıssa, bu hadisəni biz toxunduq və dedik ki, Allah subhanahu teala belə-belə bu hadisəni qeyd eləməyib. Təbii ki, burada ibrətlər var. Ona görə ibrətlərdən özü qeyd eləyir Allah teala. Buyurur ki, 21-ci ayədə وَكَذَلِكَ اَعْفَرْنَا عَلَيْهِمْ لِيَعْلَمُوا أَنَّ وَعْدَ اللّٰهِ حَقٍّ وَأَنَّ السَّاعَةَ لَا رَيْبَ ف۪يهَا اِذْ يَتَنَازَعُونَ بَيْنَهُمْ اَمْرَهُمْ فَقَالُوا بُنُوا عَلَيْهِمْ بُنْيَانًا رَبُّهُمْ أَعْلَمُ بِهِمْ قَالَ الَّذِينَ خَلَبُوا عَلَى أَمْرِهِمْ لَنَتَّخِذَنَّ عَلَيْهِمْ مَسْجِدًا 21. ayet, Kehf suresi. Ayet-i gösterir ki Allah Teala onları ne için beletti? Hatta insanlar bilsinler ki ölüler dirilebilir, kıyamet olacak ibret için. Xüsusən də bu məqamı Qureyşə münasib idi. Çünki ölülərin dirilməyini inkar edirdilər. Və sonra onların Kəhf əhlinə görə ixtilafı qeyd edilir. Və buyurur ki, bəziləri orada ixtilaf edirlər. Çünki ixtilaf düşdü, onları harada dəfinləməyik. Bəzilər dilə aparaq şəhərə, ibrət üçün, hamı görsün. Bəzilər dedilər ki, gəlin bir işarət ki, bilinsin ki, buradadırlar. Bəzilər də dedilər ki, daxilən Nalim məscidə, məscid dikək, yəni mağaranın qabağında. Və bu ayəni, ümumiyyətlə bu hadisəni hər kəs bir cür istifadə edir. Məsələn, qəbirə ibadət edənlər deyirlər ki, gördüm, burada dedi ki, olan qəbirlər sizi məscid dikək. Birinci qəbir üstündən orada söhbət gedmir, ikinci də orada demir artıq onlar tikdilər. Sadəcə bu hekayədə söhbət gedir. Bildirirmi ki, onların rəyi qəbul oldu. İkinci meyitdə mağaranın içində idi. Mağaranın içində məscid dikilməz. Yəni onların məqsədi istəyənlərin ya mağaranın qabağındadır, ya da o dağın üstündə, hansı ki o mağara yerləşir. Həmçinin üçüncü də ola bilər, olan şəriətində olardı. Lakin bizim şəriət qadağan eləyib. Bizim şəriətlə gəlir ölçək. Bəzi məsələlər var idi, bizdən qabaqçı olan ümmətlərə olar və ya olmaz. Lakin bizim ümmət gəldi, bəzi şeylər hansı ki bizdən qabaqçılara olmazdı, icazə verdi və bəzi məsələlər hansı ki onlara olardı, bizə haram elədi. Biz gəlir, bizim şəriət nə deyir, ona tabi olaq. Ona görə Peyğəmbər sallallahu əleyhi və səlləm axır vəsiyyətlərindən biri nə idi? Dedi ki, Allah əhli kitaba lənət eləsin.
Onlar peyğəmbərlərin qəbirlərinin üstə məscid tikiblər. Əgər peyğəmbərin qəbirlərinin üstə məscid tikmək olmazsa, başqaları necə? Bizim şəriət bunu qadağan deyir. Həmçinin şəriətimiz qadağan deyir. Qəbirlərini uzatmaq, onların üstə oturmaq, şam yandırmaq onların üstündə. Ona görə Ümmü Səlimə radiyallahu anhə o vaxt Həbəstana gedmişdi hicrətdə. Gələndən sonra oradakı hadisələrdən danışdı. Peyğəmbər sallallahu əleyhi və səlləm dedi ki, bəs orada kilsələr gördüm və kilsələrdə şəkillər var idi. Peyğəmbər sallallahu əleyhi və səlləm dedi ki, bəli, onlarda yaxşı belə vəli adam öləndə ibadət əhli. Onlar onun şəklini çəkib üstündə məscid tikirdilər. Lakin onlar qiyamət günü ən şər insanlardır. Müslim rivayət edir. Ona görə Ali ibn Əbi Talib radiyallahu anh. Ali ibn Əbi Talib, Ömər ibn Xattabın qaynatası, çağırır sahabələrindən biri, yaxınında olanlarından biri, deyir ki, mən sənə istəyirəm bir dənə tövsiyə eləyim, o tövsiyən ki, Peyğəmbər sallallahu əleyhi və səlləm mənə eləmişdi. O tövsiyən ki, Peyğəmbər sallallahu əleyhi və səlləm mənə eləmişdi. Dedi ki, get uzun, əgər görsən ki, o qəbirlər ki, tikilib, onları sök və görsən ki, şəkillidir, sir şəkili. Ən birinci qəbirlər dağdan Əli ibn Əbi Talib olub. Məhəmmədə Əbdülvahab yox. Onu da Peyğəmbər salsın deyib. İslam qəbirlərə sitayişi bəyənmir. İslam icazə verib qəbirlərlə münasibətdə necə olmaq? Ziyarət eləmək olar. Öz yaxınlıq və s. Lakin hansı birin şirtmək olmaz. Ona görə hətta Peyğəmbər salsın qəbirin. Sələf bəyənməyib ki, deyəsən, mən Peyğəmbərin qəbirini ziyarət edin. Deməli, sən Peyğəmbərin məksini ziyarət elədin. Çünki sələf bu söz kəlməni işlətməyib. Çünki sitayişi getməsin. İslam qəbirləri sitayişiyə qadağanmıyır. Adi şam yandırma olmaz. Ona görə Peyğəmbər sallallahu aleyhi ve sellem İslamın əvvəlində birinci demişdi ki, qəbirləri ziyarət eləməyib. Niçün? Çünki onlar müşriklər idi, qəbirləri ibadət edənlər idi. Necə ki, bu ayədə onlar qəbirləri ibadət edənlər, o saat dedilər ki, ha, gəl məscid tikək, ləzzət versin burada ibadət. Yəni, Peyğəmbər şahsına ona görə qövmi İslamı qəbirləndə təzə edilər, dedi ki, eləməyin qəbirləri və ziyarət hələm ədiyidə saxı olmamışdı, qeyb orada şirk edə bilərdilər. Qadğan, şəriyyətə, Allahın qəfa qədərinin narazılığı edə bilərdilər. Lakin elə ki, ədiyidən başa düşdülər, sonra dedi ki, gedin ziyarətinin qəbirləri ahirəti yada salmaq üçün. Ona görə qəbirsənliğin ziyarəti ədəbi var. Yaxınlaşanda salam verirsən, dua edirsən onlara, sonra girirsən, hansı qəbir istəyirsən və sadəcə ehtiyatlı olmaq lazımdır. İslam insanın hüququn, hətta öləndən sonra qəbirdə də qoruyur və qadağanlayıb qəbirlə ayağına tapdalamaq. Bu insan hüquqlarına danışırlar bu tərəfdə, sonra adamları öldürürlər. Təbii ki, olan söhbəti boş şeydir. Əksinə, İslam, insan hüquqi İslam danışır. Hətta öləndən sonra da qoruyur insan hüquqlarını. Və yaxınlaşsan qəbirə, dua edirsən onun üçün. Dua deyəndə Fatihə lazımdır. Bir dənə dua, Fatihə. O dua, əslində, dua o mənadır ki, yəni, sən Allahdan nəzə, o dua doldur. Dua yəni əlləvi qaldır. Dinə yarı bağışdı onu. Atondur və ya anındır və ya qahə yaxınındır, dostundur. Ya Rəbb, qiyamət günümüzün alə, Ya Rəbb, kitabı sağ əlinə ver, Ya Rəbb, cənnət əlinə ver, dua et, özün üçün də dua et və biraz deyən axırdı ya da sal, bax qəbirlərə, səndən də güclülər, səndən də varlılar orada yatır, ibrət olsun sənə. Ona görə hərdən yaxşı bir qəbir sana gedmək. Bu mənada yaxşıdır, belə yaxşıdır gedmək. Amma gedmək başqa cür. Hansısa bir staşı çəkmək, tavaf eləmək, şam, qurban, və s. Bunlar hamısı bidədir. Yəni, yenilik də olmaz. Nə Peyğəmbər salsın, nə sahabələr bunu dinləyib və həmçinin eləməyiblər. Ona görə ən birinci qəbirlər dağdan Əli ibn Əbi Talib olur Peyğəmbər salsın əmri ilə. Həmçinin möhtərəm müsəlmanlar, həmçinin bu hadisədən biz dedik ki, bu hadisədən bəzi bidət əhli istifadə edir, bu hadisədən ümumiyyətlə kəf hadisəsindən.
Məsələn, qəbrə ibadətindən dəlil gətirdilər ki, Kəhf surəsi 21-ci ayəsi dəlildir ki, qəbrə ibadət eləmək, qəbrlər simetrik dikmək olar, lakin bildiyi ki, olmaz. Olmaz. Bu dəlil deyil. Xavariclər bu tərəfdən istifadə edilədilər, ha, gördün, hakimə qarşı çıxmaq olar, hakimə qarşı çıxmaq olar. Allah hakimə qarşı çıxmamışdı, o da həqiqə söhbəti idi. O da hakimə qarşı, əslən hakimə qarşı çıxmaq olmaz, əzisin hakimən görə. Yəni, görürsən, hər bir bidət əhli bu surədən və ya hadisələrdən öz əqidəsini görə gözür. Başın biz gerək yoxsa, necə sahabilər yoxsa, Peyğəmbər sahabı tələbələri, onlar necə əməlliyib. Mühümdir. Həmçin, möhtərəm müsəlmanlar, surədə olan faydalardan qısa göstərdi ki, elmin yoxdursa fitva vermə. Və elmin yoxdursa bəzi məsələləri girişmə. Bax, Allah subhanahu teala buyurur, bir olanın sayları vardır. Bəzilər deyirlər ki, 3-dir, 4-cüsü it olur. Bəzilər deyirlər ki, 5-dir, 6-cüsü it olur. Bəzilər deyirlər ki, 7 idi, 8-ci it olub və Allah subhanahu teala susur bu məsələdə. O birisiləri, deməli, 3, 5 düz deyil. Göstərək ki, ixtilafdır. Və lakin 7 deyəndə daha heç nə demir. Və deyir, lakin deyir ki, ayədə, Qur Rabbi ələmu biyyətətim. Deyinə ki, Allah bilir, lan sayın, mən yəlimhum illə qalib. Ancaq çox az adam bilər onun sayın. O neçə nəfər idilər, onun sayın çox az adam bilərdi. İbn Abbas radiyallahu anhə deyir ki, o azdan biri mənə, onlar 7 idi, 8-ci də 7 idi. Və həmçinin möhtərəm müsəlmanlar, bilmədiyi məsələlər barədə, həmçinin gəlir ki, faydalardan surədə, hadisədə münaqişə eləməzlər. Əgər sən bir məsələni bilmirsənsə, onun münaqişəsini eləmə. Hətta yəqinliklə bilməyincə, dəqiq bilməyincə. Həmçinin faydalardan möhtərəm müsəlmanlar, göstərir ki, bir məsələni öyrənmək üçün gərək məsələləri cəm eləmək lazımdır, ona aid. Və sonra ona tabi olmasın. Həmçinin göstərir ki, başa düşmək necə mühümdir. Çünki hər oxuyan başa düşən, demək olmaz ki, o başa düşdü artıq. Nə qədər oxuyanlar var, lakin başa düşmürlər. Və elmdə, həqiqi elm başa düşməkdir. Adamlar çox oxuyub, lakin başa düşmür. Ona görə əzbərlə gözəl danışmağa uyma lazımdır. Əsas elm odur ki, düzgün başa düşəsən. Həmçinin surədə faydalardan alimlər çıxardırlar ki, cahil olurlar, elmsiz olurlar, fitva verilməyin, böyük günah olmağı. Allah subhanahu teala burada göstərir, əlac, insan çətinliyə düşəndə sabit olmaq, sabit olmaq üçün nələr lazımdır? Ən birinci, yaxşı dost, fikir verirsən onlar kimlərlə. Əgər o 7 nəfər, onlardan biri onlara qoşulmasaydı, qalacaqdı müşriklərə ibadət, müşrik olardı, bütlərə ibadət edənlər olardı. Ona görə baxmaq lazımdır, kimdən oturursan, həmçinin səbir, həmçinin aslında yada salmaq. Oradakı olan əzablardan Allah subhanahu teala buyurur 29-cu ayədə Kəhf surəsində və sonra həmçinin onlar ki, mömin kişi və qadınlara əziyyət verirlər, onlar da xəbərdar edir ki, onlara dəhşət əzab gözləyir qiyamət günü. Və həmçinin o mömin müsəlman kişilər və qadınları isə nələr gözləyir cənnətdə 30-31-də davam edir Kəhf surəsində. Və həmçinin bu məsələyə aid məhsələm müsəlmanlar, lakin onlar harada yerləşir, cürbəcür rəylər var, bəzilər qüdsə yaxın bir yerdədir. Bəzilədirlər Antakya deyilən şəhərinin yaxın bir yerindədir və bəzilər deyilər ki, Tartus deyilən şəhərin yanındadır və təfsirçilərin çoxu deyir ki, hadisələr Tartus şəhərində ilə cəryan edir. Allah bilir. Həmçinin hadisədən əslən lazım deyil axtarmaq, harda və s. və s. Əslə o da faydalan, ibrət al. Amma çoxsa ibrət almayı belə fahardadır, hansı neçəyə nə qədər olur və s. Hələ çox belə bir şeylər fikir verməyin. Ona görə şəriət, İslam, bu surəni cümə günü müstəhəb oxumaq. Hətta Kəhf surəsini öyrənək, bilək, oradakı hadisələr yadınıza düşsün. Bu hadisələr, bu hadisədən sonra Allah subhanətə bizi tövsiyə eləyir və bildirir ki, hər şey Allahdandır. Ancaq Allah'a təvəkkülləmək lazımdır. Allah ancaq Allah'a yaxınlaşmaq lazımdır. Ancaq Allah'ın dinindən tutunmaq lazımdır və səbir demək lazımdır. Həmçinin sonra 28-ci ayda da
dünya əhlinlə oturmağı deyir ki, təhlükəlidir, ehtiyatlı ol dünya əhlinlə oturanda ki, səni aparmasın dünyaya və xüsusən 28-ci aya. Nazil olmaqsa məndə təfsirdə qeyd olunur ki, o vaxt ki, Qureyşin ən belə varlılar imkanları Peyğəmbərimiz sallallar səni dedilər ki, biz səni oturarıq əgər fəqirlər yanından uzaqlaşsa, əgər kasıbları uzaq salsın. Və Peyğəmbər sallallar səni istəyir ki, onları dəvətə görə onların yanında otursun, lakin ayə gəlir. Ayə gəlir ki, ehtiyatlı ol günə və təhsili Peyğəmbər salsın Qureyşin varlıların və kasıblarla oturur, kasıb müsəlmanlarla. Ona görə varlılarla oturanda ehtiyatlı olmaq lazımdır. Və bu ayənin nazil olma səbəbidir. Və həmçinin möhtərəm müsəlmanlar faydalar çoxdur. Lakin qəsd odur ki, sən bundan ibrət al. Gör, insanlar, möminlər, insan o demək deyil, mən iman gətirdim, mənə heç nə olmayacaq. İnsan Allah Allah imtihanı çəkə bilər səni. Hər şey hazır ol. Hər şey, bir daha o insan olub, hər şey itirə bilərsən. Əlində olan şey itirə bilərsən. Öz yaxınları itirə bilərsən. İnsan gəlir səbir eləmək. Çıxış əlac nədədir? Səbirdə, Allah'a təvəkkül eləməkdə, Allah'a dua eləməkdə. Allah subhanahu taala bizə şifa faydalardan etsin. Allah subhanahu taala xalqımızı hidayət etsin. Allah subhanahu taala müsəlmanlar üçün də yarab, onlar şəfa ver. Yarab, ölkəmizə həmçinin müsəlman üçün xətadan, baladan qoruy. Yarab, həmçinin məscidimizi, əhlimizi, fitnələrdən, əhlindən qoruy. İbadallah, innallahi aqulu haza və astaghfirullah li və lakum və li sair müsəlmanin kulladam astaghfiruhu innahu l-ğafurur rahim. Elhamdülillahi rabbil alamin. Və salatu və salamu alə əşrafil anbiya müsəlmanin Muhammed və alə alihi. فأصحابك أجمعين عباد الله إن الله يأمر بالعدل والإحسان وإيتاء ذي القربى وينهى عن الفحشاء والمنكر والبغي يعظكم لعلكم تذكرون فذكر الله أكبر والله يعلم ما تصنعون